Aras çayı, Azerbaycan-İran sərhədi, dostluq sərhədidir. Aferin Körpüsü'nün istikamet yanına. Bu da Aferin Körpüsü Qabaqdadır. Bu da rəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Bütün kentleri görürken bir de görürsen ki hansı vəhşi düşmənlə biz yüz yüzeydik. Ve bunları gördükçe bir daha adam emin olur ki biz təkcə öz ərazi bütünlüğümüzü bərpa etməmişiz. Biz yırtıcı düşməni məhv eləmişiz. Dünyada bir çox müharibələr olur. Bugün de gelir. Bugün de birçok yerlerde, bazı yerlerde işgal devam edir. Ama inanmıyorum ki bu kadar gaddar, bu kadar geri insani bir düşmanla kimse yüzde kalmaz. Bizim tarihi gelebemiz Ermeni faşizmi üzerinde elde edilmiş gelebe. Bizim zaferimiz hakkın, adaletin berbasıdır. Ve bugün noyabrın 16'sı benim hayatımda hususi tarih olarak kalacak. Çünkü bir neçe dəqiqədən sonra biz bizim qədim memarlık abidəsi olan Xudafərin körpüsünə yaxınlaşacağız. Bak, bu dağlar artık bizimdir. Həmişə bizim olur. Ancak 30 ilə yaxın düşmən bu dağlarda oturup, bu torbaqlarda oturup, bizim dede baba torbağımızda oturup, bize meydan okuyor. Soğan bari. Giriş.
İran, İslam Respublikası, Burcu Devlet, Maşınlar da orada gelir. Cabrail şehrine giririk. Burada düşman özü için burada hərbi hissələr yaradıb. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə. Baxın, baxın, bax Cəbrayıl şəhəri nə günə salıb mənfur düşmən. Bütün dünya bunu görsün. Görsün və bilsin. Hansı yaramaz düşmənlə biz üz-üzəyik. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi. Heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasın. Yaşayacağız. Əbədi yaşayacağız. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini?